Para gelmiş sen indi. Ne var burada? Suyel böyüyende ne olmak istiyorsan? Ne? Vizajist. Özün istiyorsan yoksa mama istiyor onu. Ben onu yönlendirmiyorum. Ben sistem hekim olsun. Özün istiyorsan. Elleri belirleme de bir ders daha açmıyorsan. Rahat ol. Git mama yanında dur Suyel. Tercihine yenilik var. Yenilik? Her defa diyorum ne sağlamır. Koy demeyeyim bu defa. Bir de onu diyebilirim ki bacımla kalsın. Onu geri döndürürüm. Bəs bu yaxınlarda açıqlama verdin ki, toylar idarə eləyəcəksən. Hə, toylar idarə eləməyim yerində. O yenilik deyil, qarşı var. bu yaxınlarda açıqlama verdin. Yəni, aparıcıların yeni rəqibi səndə artıq toylarda. Mən də aparıcılara rəqib görməyə çalışmamışam. Sadəcə onlara da gəl tələbat varsa, istəyirlərsə, mən yəni, nə deyim, yox, mən aparıcılara rəqib olmaq istəmirəm deyib getmək, bundan qalırım. Yəni, istəyirlər bu müqamda sürdürülür, niyə də yox. Tərş, biraz da çəkindən danışardın. Ümumiyyətlə, diyeti saxlayırsın. Çəkindən artıq mübarizə. Stop demişəm, nə var? Odur, artıq mənim tamaşaçılarım, kütlələr, sevənlərim belə qəbul ediblər, belə bəyəniblər. Bəs əməliyyat eləmək? Əməliyyata hazırlaşıram. Nə vaxt? Qarşıda 2, bəlkə də 3 əməliyyatım var. Təxminən neçə kilo verəcəksən o əməliyyatdan sonra? Ha? Əməliyyatla neçə kilo verəcəksən? Yox, çəkini bilmirəm, çəkilə nə qədər dəyişiklik olacaq. Sadəcə olaraq elə bir, mən həm arıqladım, tökəldim, arıqladım, tökəldim, dərim qeyri elastikdir, dərimdə biraz belə elə problemlər var ki, abdomen plastik elətdirəcəm, amma sizə saxlayım. İnşallah. Çox sağ ol, minnətdaram. Suya sağ ol elə.